Biz ümumiyyətlə istifadə etdiyimiz bu CD MS-DOS'un komandalarıdır Windows'da. Linux'da və yaxud da Mac'de isə Unix'in komandalarıdır. Və siz görürsünüz orada CD var. CD nə deməkdir? Mənim belə deyim də drive'ımı change eləmək üçündür də. Aydın da mən. Change drive yəni hara hansı direktoriya, daha doğrusu direktoriya, hansı direktoriya, məsəl üçün A direktoriyasına, B direktoriyasına və s. Aydındır. Bəli. Yəni bunun üçün də, belə deyim də, CD bunun üçündür. Siz indi gedib vursanız, baxın bu əməliyyat sistemin burada kodları var da. Siz indi gedib, məsələn, desktopa getmək istəyirsinizsə, sizin MS-DOS-dan demək olar ki, şifrəniz az olacaq, amma bunu əlinizi öyrəşdirməlisiniz. Tamam, daxil olun. Okey. Ne yazdık? CD. CD. Komandadan sonra onun Aha. argumentini yazmak için boşluk bırakmak lazımdı. Boşluk. Tamam. Hara gitmek istiyorsunuz? Desktop. Okey. Elə bir ki, Hello World'u istəyirəm burada Hello görsənsin. World'u burada görmek için siz Hello World'un programını ilk olarak yazmalısınız. Yazmışsınız mı? Yazmışam. Anı. Tamam. Bu desktop'ta mı bu application? Burada yazmışım. Hello Yok. Burada bu hardadır? Bu application hardadır? Bakın. Hansındaysa world. yok bir dakika. Burada dayanmak lazım. Birden stop eləmək lazım. Siz NetBeans'i var bir şey işletmirik bundan sonra. NetBeans'i bağlayın. Bundan sonra dersimiz ərzində mən sizə deməyinceye kadar NetBeans işletmeyin. Oldu mu? Visual Studio ilə işləyəcək. Okay. Çünki qarışdırırsınız. NetBeans daha böyük application-lar üçün nəzərdə tutulur. Visual Studio-da biz addım addım gedəcək və addım addım öyrənsəz daha yaxşı olar. Okay. Siz Hello World deyirsiniz ki, Hello World-ü istəyirəm ki, harda istifadə edəyim? MS-DOS-da, yəni terminalda, CMD-də görəsiz. Doğrudur mu? Bunun Bəli. üçün gəlməli siz ilk olaraq o həmin o kodun olduğu hissiyə. Həmin o kod hardadır? Baxın, o kod buradadır. Görürsünüz. Desktop içinde Java 1 adlı qovluq var. Gedirsiniz hemen o qovluğun içine. Tamam. Görün. Tamam. Java bir yazmalıyam. Evet, birinci desktop'a gedirsiniz. Necə gedirlər? Komandanı təsdiq etmək için görürsünüz. Deməli, burada eləməliyəm. User'dan başlayıram yoksa MR Zaten default olarak user'dan başlayırsınız. Aydın değil mi? Yani bir buradan getmelisiniz ara masa üstüne. Düzdü. Yani bakın Düz. siz bunu yukarı bir dakika hiç eləmin, tərpətməyin, ekrana değmeyin. Ben bir tane bir şey diyeyim. Bunu anlamak lazım da. Yo şey terminal niye bağladı? Zaten ben tərpətməyin dedim. Bakın siz ne eləməlisiniz? Bura bakırıq. Ne deyir? C diski işarelediğim yere bakın. İşarelediğim yer görsənmir. Ben aranı işarelerim. Görsənir. Okay. Ne deyir? C diski, user, sonra sizin ad, komputerinizin adı ve desktop Java 1. OneDrive'dan işiniz yoktu. OneDrive Microsoft'a ait olan mesela. C diski, users, düzdü mü? Sizin komputerin adı. Buradan hara getməlisiniz? Buradan getməlisiniz desktop'a, düzdü. Doğrudur mu? Doğrudur. Tamam. İndi desktop'a. Silməliyəm de Onu silirsiniz. Her hansı bir direktoriyaya getmək üçün hansı komandadan istifadə edin? Hayır, slash yok. Komanda. Tələsməyin. Mən deyəcəm sizə. Desktop. Her hansı bir direktoriyaya getmək üçün istifadə edəcəyimiz komanda change directory. CD komandasıdır. Yazırıq. CD. Dememiş yazmayın. Bak bir şey deyin. Bir şey bilirsinizsə yazın. Bilmirsinizsə dinleyin, öğrenin, sonra yazın. Oldu mu? Okey. Yo, əks halda, baxın, mən əminəm ki, bu tipli biz öyrənməyə davam eləsək, mən izah edəcəm, bir də gələn dərs, bir də soruşacaqsınız. Sabahları onu da izah yenə birinci dinləmək, öyrənmək, öyrəndikdən sonra tətbiq etmək lazımdır. Okey mi? CD yazdıq, bu bizim komandamızdır. Dedim ki, bax, Microsoft'un bu terminalına dedim ki, sən direktoriyanı change eləyirsən, dəyişəcəksən və yaxud da seçəcəm ki, mən indi hansı direktoriyaya gedirəm. Komandanı yazdıqdan sonra boşluq verirəm. Okey, bir dənə boşluq yazırıq. Və hara getmək istədiyimizi deyirik. Hara getmək istəyirik? Desktopa, düzdür mü? Hara göstərdik aşağıda, düzdür? Desktopa getmək istəyirik. Buyurun gedin. Nə yazırıq?
Desktop. Böyükdən kiçiklə fərqi yoxdur da, düzdür. Microsoft'un CMD'de, yani Windows'da farkı yoktu, Linux'da farkı var. Daha yaxşı olar, Hə. necə varsa elə yazasınız. Aydındır? Xeyr, necə varsa elə Desktop. yazasınız. Elə desktop D böyüğünə yazılır. Çünki sabahlar əlviz alışmayacaq, gedəcəksiniz Linux'da yazacaqsınız. Hə, düzdür. Tamam, daxil olduq desktop'a. Buyurun, daxil olun. Daxil olmaq üçün Enter düyməsini. Görürsünüz, gəldi mi desktop? Artıq siz desktopdasınız. Görürsünüz, user və desktop. Doğrudur. Tamam. İndi mən istəyirəm ki, desktopdakı fayllara baxın. Faillara baxmaq üçün dir komandasını veririk. D, I, R. Buyurun yazın. Hamısı böyük nə? Ehtiyac burada dedi axı, böyük və kiçik fərqi yoxdur. Və kiçiklə yaza bilərsiniz. Windows'da böyük və kiçik. D-R yoxsa D, D-İ-R? I, R, 1. Enter. Ne var ekranda? Hal-hazırda ekranda, deməli, sizin demək olar ki, faylımız yoxdur. Maraqlıdır. Tamam, gəlin belə eləyək. CD bir dənə də yazırıq. Java 1-ə keçək bu dəfə. CD Java 1-ə keçin. OneDrive-a, siz birbaşa OneDrive-a save edirsiniz. Java 1-ə keçin. Necə keçəcəksiniz? Onda Java 1 yazıram. CD Java 1. Yazın tabii ki. CD Java 1. Anladım. Yani, burada bir şey var. Siz bir tane de bir şey diyeyim. OneDrive'de ihtiyaç CD var. Desktop Java 1. Hayır. Siz zaten desktop'tasınız. Siz OneDrive'de işləyirsiniz. Buna göre size problem çıxardır əksər halda. Aydındır. İndi bu qovluqdan çıxaq gəlin. Desktop'dan çıxaq. Bu sizdə iki tane hal-hazırda desktop var. Bunlar bir-birinin kopyasıdır. Siz hal-hazırda bu fayl var. Bu fayl save olunub Microsoft'un cloud'unda olan belə deyək də qovluğun içinə. Aydın mı? Cloud'a yani göndərilən qovluğun içinə save olunub. Okay. Bu qovluqdan gəlin çıxaq. Qovluqdan çıxmaq üçün CD boşluq 2 nöqtə yazılır. CD boşluq 2 nöqtə. Tak tak nöqtə nöqtə enter. Sizi artıq geri qaytaracaq. Görürsüz qaytardı geri. Görürsüz desktopdan geri çıxartdı. Aydındır. Bunları not alarsınız. İndi keçək OneDrive'ın içərisinə. CD, OneDrive. Aşağıda necədir qovluq? O formada. OneDrive. Slash ne? Baxın, çox Yok bəhs. slash ne? Desktopa gedəndə slash yazdınız. Yaxşı. One drive. Okey. Buradan hara getməlisiniz? Buradan Java 1. Cavab verdi. Baxın, buradan aşağıda nə Desktop. göstərir? OneDrive, desktop. Tamam, fərz eləyək bunu bilmirsiniz. OneDrive'in içindəkilərə gəlin, baxaq. Dir yazırıq ora. Ne Bir yazdı? hər hansı bir qovluğun içərisini, baxın. Hər hansı bir qovluğun içərisini list eləmək üçün, görmək üçün terminaldan dir komandasını veririk. D, I, R. Aydın mı? Dilara, İbrahim, Rahib. Okey, enter. Göstərir ki, sizin OneDrive'ın içərisində nələr var. Görürsünüz, nə var? Desktop var, dokument var, e-mail var vəs. Aydındır. Tamam. İndi siz getməlisiniz sonra desktopa. Düzdür mü? Tamam, gedin desktopa. Buyurun. Yine Desktop'a getmek için CD lazım olan komandanı yazırsınız. Nece yazarak? OneDrive CD Desktop. Daxil oldunuz mu desktop'a? Aha. Nece sübut edə bilərsiniz daxil olduğunuzu? De burada var da. Ha, bəli. Okey. İndi desktop'un içərisindəki siyahıya baxaq. Nece baxırıq? CD Java Siyahıya 1. baxırıq. Baxın, sualı düzgün anlayın. Ezber getməyin. Sual budur. Desktop'un içerisinde olan siyahıya bakmalıyıq. Görə bunun içinde ne var? Necə baxarıq? Hə, bildim nə edirsiniz. D-İ-R. Hı? Ne var burada? Görürsünüz. GitHub var. Interview question.
Misal var, bura baxın, bu nədir? Java 1. Okey. Sizə nə lazımdır? Cavab 1-in içərisi lazımdır. Doğrudur. Bəli. Düzgün yazın. Ora görün nə yazdınız? Ops. Java Düzgün mü yazdınız? 1. Düzgün yazdım bari. Okey, Ha, yok. CD yazmalıyım bunu. Saçmışım. Onu elə də kursordan dəyişə bilməzsiniz. Onu ancaq klaviaturadan sola sağa gedərək dəyişə bilərsiniz. CD. Of. Java 1. Okey mi? İndi bunun içərisindəki faillərə baxaq. Faillarınız oradadır mı? Nə faillər var içində? Hello world class, hello world Java. Okey. İndi biz. Bura qədər okey değil mi? Aha, ha. İndi başqa sual varsa onu verin, sonra mən sual verəcəm. Buyurun. Ha, D-I-R-ın açıklaması nədir dediniz? Onun açıqlaması barədə fikrim yoxdur, çünki əmin deyiləm. Amma Google'a yazsaq tapa bilərik ki, nə üçündür. Belə deyim, açıqlama yox. Bəlkə məqsədin deyirsiniz. Yok, Məqsəd sadece... adı vermək üçündür. Yəni bunun, belə deyim də, tam olaraq yadımda deyil ki, siyahısının açıqlaması. Bildim. Ha, bildim. Tamam. Çünki Windows işlətmədiyim üçün onun komandaları belə Axrın Səfər Universitetdə keçdiyim vaxtlarda belə deyil. Aha, Əksər başa düşün. burada. Linux, biz indi Gitə keçəndən sonra orada artıq Linux komandaları istifadə etməyə başlayacaq. Amma bilməyimiz lazımdır. Tamam, devam eləyək. Başqa sual var mı? Başka da yok hele ki. Tamam, indi belə eləyək. Açın o terminalı elə. Yo, terminal açın. Burayla nələr işimiz yoxdur. Mənə Java'nın necə işlədiyi haqqında danışın. Ümumiyyətlə, Java necə işləyir, oradakı class faili nədir, nöqtə Java faili nədir və s. Buyurun. Bu arada bir söz, bir söz üzr istəyirəm, cavab verməmişdən bax. Bu terminalı bağlaya bilərsiniz. Bağlayın bu terminalı. Bağlamayın, hələ ki birazdan bir şey göstərəcək. Biz bundan sonra buradan işləyəcəyik. Visual Studio'dan. Baxın, buradan açdığımız terminal var ya. Visual Studio'nun içərisinde açmış size bir terminal. Aydın. O terminal ile o birisi terminal ile eynidir. Okey. Bilirəm, bilirəm. Overshade. Yani buradan da girip istifadə edə bilərsiniz. Oradan da. Ama siz soruşduğunuz için mən esas oradan gösterdim ki, onu da bilirsiniz. Ama bu terminalı istifadə edersen sizin için daha rahat olur. Okey. Bunun Bir. cavanın içərisindəki belə deyim də, ümumiyyətlə Java haqqında mənə danışa bilərsiniz. Ötən dərsdə mən demişdim, kompilyatorlar, translyatorlar, interpretatorlar. Buyurun. Java özü OOP dildi. Java yazarken iki əsas tooldan istifadə edirik. JDK, bir de GRE. JDK yani developer için de application düzeltmek için. Ama GRE o hemen o kodları run etmek için. JDK'de bir çox toollar var. Debugger'de, compiler'de. Yani bunu sırf baştan kodu yazmak içindir. Eğer yazmak lazım değilse ancak GRE, yani kodu maşın diline çevirmek için, run etmek için GRE'den istifadə edirik. Hala. Kod yazıp istifadə eləmək için iki fayldan istifadə edirik. Java, bir de Java C. Okey, süper. Ne işe yarıyor? Java Java C nedir? Vapşi Java nedir? Buyurun. Java
Java'nı işe salan proqramdır. Ama Java C Java proqramını kompüter diline çevirən bir faildir. Okey, yəni Java kompilyatordur. Doğrudur. Bəli. Ama mən Google elədim. Orada baxdım ki, Java həm kompilyatordur, həm də interpreter. Yəni ikisi də gedir. Belə deyim. Orada bəzi situasiyalar var. O situasiyaları qiymətləndirmək lazımdır. Siz hal-hazırda kompilyator etabına baxın bunun. Aha, Çünki yaxşı. deyirsə, qarışacaq. Zaman irəlilədikcə mən bu mövzuları açacağım. Məsəl üçün dedim, okey, xatırlayırsınız biz nə demişdik? Kompilyasiyona. Amma bu situasiyaya baxaq. Axı bu situasiya kompilyatora uyğun deyil. İzah edə bildim mi? Yəni sadədən mürəkkəbə doğru getsə daha yaxşı olar. Birdən-birə mən mürəkkəb Bildim, bildim. olaraq desəm sizə, məsələn, indi deyirik dəyişənlər RAM-da saxlanılır, amma bir müddət sonra artıq dəyişənlər başqa yerdə saxlanacaq. İzah edeyim. Bəli, bəli. Mürəkkəbə doğru. Ən idealı budur. Yoxsa birdən-birə böyük rəsmi göstərsəm ki, sizə, okey, baxın biz bunu eləyəcəyik. O, yəni, çox çətin olar. Biz monoliza çəkirik. Çox çətin olar. Amma Aha, birinci başa düşürəm. dairə çəkirik, kvadrat, düz xətt, next, next gedirik. Okey. Bəli. Tamam. Translatorlar iki cür olur. Compiler, bir də interpreter. Compiler yani bütün kodu yoxlayır, ondan sonra icra edir. Ama interpreter sətir bə sətir. Baxır düzdür, icra edir. Baxır düzdür, yani ötürür. Ama compiler yani hamısını yoxlayandan sonraki düzdür, ondan sonra ötürür. Əla, süper. İndi mənə siz GVM'e ötürü GRE ile de RAM yani gösterir. Əla. Yəni GVM nədir bəs? Onu bir dənə deyə bilərsiz. Java Virtual Əla. Biz GVM haqqında danışacağıq, geniş danışacağıq. Sadəcə hələ ki başlanğıcda bilməyəvil olduğunuz, yəni necə işləyir cavab. Bu qədərini öyrənin. Çünki siz hələ kod yazmamısınız. Bəzən olacaq, mən kod yazacağam. Ən ideal üsul bilirsiniz nədir? Bir insanı kod yazsın, sonra kod yazandan sonra mən digər dərslərimdə də bunu tətbiq edəm. Yəni adam nəsə işləməyi bacarsın, sonra onun nəzəriyyəsini izah eləyək. Okey mi? Çünki bu daha yaxşı olur. Fundamental nəzəriyyəni veririk, işlədir, sonra gedirik dərinliyə. Sonra gedir də. Yoxsa birdən-birə mən sizə zaten bütün nəzəriyyəni desəm belə, onu işlətmədikcə təsəvvür yaranmayacaq. Aydındır mı? Bəli, Okey. bəli, Davam edelim. bəli. Yəni Java özü compiler dildir, ama İndi interpreter keçir. dillər. Aha, Bəli. gəlmir. Burada. Siz mənə bu etabı izah edə bilərsiniz. Ümumiyyətlə Java faylları necə yaranır, hansı üsullardan istifadə etməli, hansı yolu izləməli və s. Biz burada yaradırıq birinci class, public class. Yəni class dediyimiz class fayl, nöqtə class faylından söhbət gedir, yoxsa nədən? Baxın, ən başlanğıc nöqtədən. Əlimizdə heç nə yoxdur. Klas yəqin ki siz buradan söhbət edirsiniz, düzdür mü? Bura hələ gəlməmişdən Birinci əvvəl olaraq nə yaradırıq? yani necə gəlirik bu etaplara demək istəyirsiniz? Evet. Bu fayl var ya, baxın bunun adı nədir? Baxın bu faylı biz niyə yaradırıq? Bu fayl nə deyir ümumiyyətlə? Biz burada iki dənə fayl var, görürsüz? Fikir verirsiniz. Biz klası mı yaradıb içinə kod yazırıq, yoxsa Java-nı mı yaradıb içinə kod yazırıq? Bunlardan danışmağınızı istəyirəm mən. Biz klası yaradıb sonra içinə kod yazırıq. Klası, hansı klası? Göstərin. Birinci neyi? Public klası Gəlin yaradırıq. belə deyək. Gəlin belə deyək. Public Bir class. dənə təzə bir folder yaradıb, mənə Java faylı yazıb, ekrana salam dünyanı yazın. Oldu mu? Her şeyi baştan göstərin, görək və izah edə edə göstərin. Birinci open folder'dan. Open folder'dan desktop ve buradan new folder. Diyelim ki mesela için Java 2 select folder. Sonra new file. Diyelim ki mesela için
Test. Okey. Java. Əla, baxın, biz bir Java faili yaratdıq. Bu Java faili Bəli. aslında nədir? Sadəcə text faili. Da, yəni belə deyək, içində kod yazı yazacağımız faildir. Okey mi? Bu arada sizden Java Extension yükləməyi biz istəyir. Yəni istəsəz yükləyə bilərsiniz. Baxın, burada görürsüz sizə deyir ki, bəlkə bunu Bəli, bəli, burada ha. yükləyin. Problem yoxdur. İnstal. O sizə daha çox kömək olar ona. Nəinki şey. Tamam. Yaxşı, yükləyərəm. Okay, davam. Aha, Sonra və biz neydi? public class. Aha. Ki, yəni hər kəs bura daxil olub. Public. Ama okey. Devam edin, devam edin diyeceğim. Public class test. Sonra neyini? Bu test. Bakın buradaki testin mən adını burada test yazdınız, klasın adını. Mən adını koya bilərəm. Məsəl üçün test koymayayım, maşın klası koyayım. Koya bilərəm. Hayır, hayır, Ne? hayır. Niye? Çünkü eyni olmalıdır. Neyine neyin olmalı? Faylan necə? Neyine neyin olmalı? Test faylının adı eyni olmalıdır, Okey. klasından Tamam. Esasen dikkat etmeli olduğumuz noktalardan biri bu. Tamam. Devam. farklı. Bəli. Adı eyni olmalıdır və biz burada public class Sonra neyini ne yaratmalıyıq? sistem yox. Ondan qabaq static void Birinci main. main adlı bir funksiya yaradırıq. Aha. Düzdü mü? Neyle başlıyorduk onu? Onu ümumiyyətlə bu özü de ne olmalıdır? Bu özü de public olmalıdır. Doğrudur. Aha. Ve Ha, public. statik olmalıdır. Doğrudur. Okay. Ve bu Static. heç nə geri qaytarmayacak. Void olmalıdır. Doğrudur. Bəli. Okay. Main. Aha. String. Evet, burada resim tarz olmalıydı. Sen String. String böyüğüyle yazılır. Bu arada o string'i yazması az da olar ha. Ama yazaq. Bu elimiz öyrəşsin. String böyüğüyle yazılır. Yani bu klasın adıdır. Bu string özü belə klasdır. Sonra neyinirik? Devam edin. Aha. String, Aha. yani orada biz rəqəm yazmırıq da, hərflər yazırıq. Simbol. Yani simbol yazılır. Simbol tipler ne yazılır? Yani sonra Aha. neyinirik? And Aha. system Yani out nokta print line okey. let's say Salam dünya yazaq. Hello world. Hele herkes hello oops. world. Biz Salam yatlayalım. Tamam dünya. mı? Tamam. Salam dünya. Sonra necə run eləyib baxacaqsınız koda? And one. No, Bence verin. Terminaldan run edin onu. aha, run. Terminal açın. Neyiniyirik? Aha. Hansı komandan verməliyik? Birinci neynəməliyik? Gəlin bunu deyin. Birinci etap ne olmalıdır? Test. Nokta. Etapın adını Job. deyin. Birinci etapın adı ne olmalıdır? Birinci Bakın. Ayakları. etapın adı Java-C. Aha, niye ne? Compile elemeli. İşte biz bunu. Doğrudur. Aha, düz Bu düz ise compile. geç. Aha, tamam buyurun. Devam edin. Yazın.
Neymiş siz? Bunun O nedir hisse filmi gelir. olarak buna? Ora gedib, orada siz qayıda bilməzsiniz. O komanda icra olunub. Aşağıdan davam eləməlisiniz. Tamam. Maksimum oranı Tamam. təmizləmək üçün clear yaza bilərsiniz. Ekran təmizlənər. Başa düşdünüz mü? Cavasil. Aha, sonra. Java C test. Düzdür. Davam edin. Ya, mən əslində düz variantı sizə ötən səfər demişəm. Siz indi mənə qaytarmalısınız onu. Okey mi? Java C Nədir? test. Oradaki şey yazırdık. Java C bir de Java. Ya, birinci Java C test. Java C test deyəndən sonra orada nə çıxdı? Ekranı oxuyun. Görün nədir? Class name these are only accepted. Test nokta Only Java yazmağı yoxlayın. Java C test. test nokta Java. Java C. Aha. Java C. Not Aha. almışsınız bunu. Boşluq. Test nokta Java yaza. Görə bizə birinci ekranı təmizləmək lazım idi aslında. Tamam. Yaza. Enter vura. Aha. Tamam. Evet. Görürsünüz. İşlədi. Can. Tələsməyin. Tələsməyin. Tələsirsiniz. Anlamaq lazımdır. Baxın Java birinci siz nə yazmışdınız? Java C test. Bu test nədir? Bu yanlış. Çoxlu Ezberçem proqramlaşdırmada sizə heç vaxt uğur qazandırmaz. Bilirəm, bilirəm, bilirəm. Tələsirsiz. Tələsmək lazım deyil. Prosedürü anlayaraq getmək lazımdır. 10 dənə şey Bilirəm. ezberləməkdənsə bir prosedürü anlayın. Bir dənə prosedürü anlayın. Ta ondan sonraki asan da olacaq. Aydın deyil mi? Heç görürsün mən tərəddüd eləmirəm. Ay buranı pas keçək falan. Çünki bu fundamentdir. Mən bilirəm ki bu fundamentin üstündən siz tamamen keçməsəz, yəni bu etabı həzm eləməsəz, tamamen özünüzdə qavramasaz, mən sizə o bir könümlü öyrədim, nə bilim, nə öyrədirəm, söylədim, heç nə anlamayacaqsınız. Yəni o fundamenti anlamaq lazımdır. Aydın deyil? Kim? Bu Java C, Java'nın compiler'ıdır. Siz Java'nın compiler'ın vasitəsilə birinci addım olaraq onu compile eləməlisiniz. Yəni kodu maşın dilinə çevirməlisiniz. Okey mi? Maşın dilinə çevirmək üçün ya komandanı verdiyi bura, o bizə uğurla əməliyyatı icra elədiyin dedi. Və bizə nə verdi? Bir ədəd test klası verdi. Test class verdi. Görürsünüz, nöqtə class faylı verdi. Class faylı artıq Java'nın icra olunabilən faylıdır. Aydındır? Nöqtə Java, Java'nın master faylıdır. Yəni biz bunun üzərində işləyirik. Ona görə mən dedim ki, Java'nın master faylını compile elə, yəni Java C vasitəsilə. Okey, sonra çıxdı nə? Java'nın class faylı, yəni Java'nın maşın dilində olan faylı, binarı faylı. Və indi mən onu da run etmək üçün bayaqları siz dediyiniz məsələ var idi ki, GRE, düzdür mü? GRE-dən istifadə eləyərək bir növ indi bunu run eləyə bilərəm. Bunun üçün də hansı komandanı veririk? Java C ilə compile elədiyimiz halda Java boşluq test. Okey mi? Davam edin. Tamam, run eləyirik. Nə deyir? Salam dinləyir. Tamam, Ekrana dinleyin. çıxdı. Çox bəsit. Bu bir Java proqramının çox sadə proqramdır. Bir Java proqramının doğuluşu və icra olunub sona çatmasıdır. Aydın değil mi? Java faili yaradılır. Addım verir. Java Deməli, faili. bu Java faildir, bu Java Bəli, class failidir. Aydın değil. Yəni, faildir. Java Birinci faili. buna Xeyr. giriş edirik. Birinci nədir? Gəlin mən Yəni addım addım. compile edirik demək istəyirəm. Dinleyin biraz səbirli olun. Mən addım addım izah edeceğim. Birinci bir Java faili yaradırsınız. O Java failin adına uygun Java klası yaradırsınız. Okey. Java klasının içerisinde run olması için bir adet main funksiyası yaradırsınız. Okey. Ve main funksiyasının blokları arasına, bunlara blok deyilir. Bakın bu mötərizələrə. Aha. Blokları arasına lazım olan komandanı verirsiniz. Okey. Burada Aha. tamamdır. Sonra yazdığınız Java failini compile vasitəsilə compile edirsiniz. Java C vasitəsilə yani. Compile edirsiniz. O size bir adet Java klası törədir. Okey. Sonra o Java klasını ise Java'nın öz engine'i vasitəsilə, yani Java boşluğu klas adı. Yani Java'nın öz engine'i vasitəsilə de run eləyirik, nəticəni alırıq. Sual Evet. var mı? Hayır. Okey mi? Yani bir Java proqramının doğulması ve icra olunması bu cürdür. Okey mi? Bir. Tamam. Demeli, bura qədər nəsə sual yoxdursa, bir bu arada orada paket Hayır. neyim?
falan var digərində. Digər nədir? Hansı ki NetBeans istifadə edirdi. İşte biz düzdür mü? NetBeans'da paket name falan var. Onları çox da hələ ki ilişmeyin ora. Biz ilerledikçe o paket name'leri falan açıb ətraflı izah eləyəcəyik. Oldu mu? NetBeans baxdım framework'tu. Elə bir ki yani NetBeans bir editor. editordur. Framework değil. Framework tam başka bir şeydi. Aydındır. Framework ne onda? Framework aslında Java'nın içerisinde olan, mesela Spring veya da Spring Boot Framework var. Bunlar nedir? Size bir mühit verir. Framework budur. Size bir mühit verir. Belli bir arxitektura verir ve siz hemen o belli bir arxitektura ile kod yazırsınız. Yani framework siz kod yazma mühitidir. Ama editor ise bir kod editor, yani metin redaktörüdür. Yani kod yazmak için olan programdır. Framework kod yazmak için olan bir mantık, felsefe veya da bir mühitti, environment'tı. Ama editor kod yazmak için lazım olan programdır. Aydındır. Bunlar arasında fark var. NetBeans aslında size bir environment yükleyir özü. Ama bu environment NetBeans environment'ı değil. O run edir, siz proyekt yaradır, siz o size qovluqlar çoxluğu verir. Nem içinde paketler olur, qovluqlar olur, Java fayllar olur vesaire. Bakın o aslında bir mühittir. NetBeans'i yaradan şəxslər hansı ki bir Java proyekti yaradığında bunları elə deyir. Ama bu demek değil ki NetBeans bir framework'tür. Aydın mı? NetBeans sadece editördür, metin redaktördür. Visual Studio'dan veya Notepad'den hiçbir farkı yoktu. Aydındır? Okey mi? Aha. Yok ama belə başa düşdüm ki NetBeans yani tam da sıfırdan başlama, kodu başlamaq için değil de o Visual Studio'du. Anlamaq üçün ümumiyyətlə net fərqi yoxdur. Sıfırdan başlayan NetBeans-dan da kod yaza bilərsiniz. Digər tərəfdən sadəcə daha dərinini anlamaq üçün, JVM anlamaq üçün, JDK-nı, JRE-yi anlamaq üçün, Java-C-ni anlamaq üçün bunu özünüz əlindən işlətməyiniz lazımdır. NetBeans-də sizə bir dənə orada üç bıçaq bir düymə verir, ona vurursunuz, sizə nəticə çıxardır. Düzdür mü? Salam dünyanı çıxardır. Doğrudur. Run Ama düyməsi. arxada o neynir? Bilirsiniz? Arxada gedir Java-C-ni yaradır. Java-C-nin içerisine sizin yarattığınız klası gönderir. Compile edir. Compile edildiğinden sonra Java'nın test failini çalıştırır. Yani class failini çalıştırır. Aydın mı? NetBeans'in gördüğü iş Ama budur. burada biz özümüz eledik Burada de. siz özünüz eləməyiniz size bir... Bəli, siz özünüz elədiniz. Çünkü siz backendçisiniz. Yani backend öyrənəcəksiniz. Siz de buradan keçəcəyiniz ara Spring Boot'a. Düzdür mü? Spring Boot'a keçəndə siz başlayacaksınız Linux terminalla işləməyə. Məcbur. Veyahut da Windows terminalla işləməyə. Orada o şey yazdığınız Java failini necə compile olunduğunu bilməsəniz, sizin üçün belə deyək de bir çox şeyler müəmmalı qalacaq. Aydındır? Siz desktop veyahut da oyun application'ları veyahut da hər hansı bir desktop application, masaüstü application veyahut da mobil application düzəltsəydiniz, mən sizə deyərdim ki, okey, buradakı üç bıçaq düyməsindən run elə bunu. Ama siz hal-hazırda backendçi olduğunuz için terminalla, yani belə deyim de, çok yakın olmalısınız. Bakın bu terminalla. Aydındır. Yani o sizə doğrulaşmalıdır. Hatta bəzən o düymələrə klik eləmək. Məsəl üçün, mən sən mi deyəcəm, bir çox editorlardakı düymələrin yerini artık bilmirəm. Çünkü terminal o kadar rahatdır ki, rahat deyəndə yani buna alışmışam ki, her bir şeyi, istediğim şeyi eləyə bilirəm orada. Artık o düymələri öyrənməyə heç vaxt olmur ki, oturum, maraqlı olan sən kodu və yazırsan və gedib lazım olan mühitdə bunu run edirsən. Aydındır. Siz de bence olarak bunu bilmeyiniz vacibdir. İndi mesela biz işleri MS-DOS'la ama gelin